Əliyeva Sonay Həbib qızı. Mən İlham Əliyevin anasıyam. Azərbaycanın ilk milli qəhrəmanıdır. O 90-cı ildə onda soldatlar getmirdi də, vayenli getmirdi. Ancaq milisçilər gedirdi bu gavurların qarşısına. Onda mənim oğlum Qazağın Ekspara kəndində zadı müdafiə eləyəndə, azad eləyəndə şəhər sovetini. Şəhər sovetini azad eləyəndə orada vurulmuşdu. Oradan onu Qazağa gətirdilər, balnisiyə. Ekspara'dan Qazağa gətirdilər. Qazağa gətirdilər, orada da həkimlər nə qədər çalışdısa, bunu da mən özüm də getdim onda, dedilər, mən özüm də getmişdim. Həkimlər nə qədər çalışdılarsa, bunu müdafiə eləyə bilmədilər də, bu ölümün pəncəsinə girmişdi oğlum. Belə nə deyim da, mən razıyam Rüstəmov, Salih azadlığa bıraxılsın. Mən bir ana kimi sizə xahiş edirəm ki, prezidentimizə xahiş edirəm bir ana kimi bunu bıraxılmağının tərəfdarıyam mən. Mən Əliyeva Aygün, Gedəbəy sakiniyəm. Milli qəhrəman İlham Əliyev, milli qəhrəman Gedəbəydə Azərbaycanın ilk milli qəhrəmanı olub. Onun bacısı kimi sizdən xahiş edirəm, Ali Baş Komandanımız. Bizim rayonumuzun icra başçısı olmuş Salih Rüstəmovun azadlığa buraxılması haqqında sizdən xahiş edirik. Gedəbəy qadınları adından sizə xahiş edirik ki, bizim el oğlumuzu, Gedəbəylimizi, o bizim torpaqlarımızın alınmağında, Gedəbəyimizdə bəzi-bəzi yaxşı işlərdə xalqımıza, Gedəbəylərimizə köməkli eləyirdi. Ona görə siz ona köməkli eləyib azadlığa buraxasınız. Onu sizdən xahiş edən bir bacı kimi.